Ay Mirzə, yəhərrə sən tez atları, ölürəm yaylağa getməkdən ötürü. Yüyən vur kəhərə, bərk çək tafqırı, ölürəm yaylağa getməkdən ötürü. Yapıncını bağla atın tərginə, göy qovuşar, dolu yağar, sel olar. Götür aynalını, bağla qatarı, yol işidir, fitnə fəsad, feil olar. Unutma xurcunu, həm dəstərxanı. Pendir, lavaş götür, yolda yeyərik. Qıl sicim də götür, sən İmamoğlu, düşəndə atları örükləyərik. İsa bulağına enək yarmadan, doyunca suyundan içib məst olaq. Bir gün oğurlayaq qoca fələkdən, meşənin qoynunda xəyala dalaq. Atlanaq oradan saxsı bulağa, qayalar üstündə biz süfrə açaq. Yağlı qabırğanı çəkək şişlərə, gözləyək közünü salınca ocaq. Zarıslıda dönək nalbənd yanına, yadigar dəyişsin köhnə nalları. Əli bulağından üzü yuxarı, çünki sərt olacaq yaylaq yolları. Bu poemada o köç mənzərələri təsvir olunur. Aran sayılan, yəni Ağcabədi rayonunun bu Afşar kəndi yerləşdiyi, o cümlədən digər elatın yerləşdiyi ərazidən yaylağa köç başlayardı. Bizim köç xəritəmiz belə idi. Elə ki, atlar, dəvələr yüklənirdi, elat yüklənirdi. Keçirdik biz Şah Təpədən. Yol alırdıq Pirağ bulağı deyilən yerə səmt və oradan keçirdik Ağdama. Ağdamdansa Xocalıya tərəf köç yol alırdı və bu köç mərasimi çox hədsiz dərəcədə maraqlı idi. Köç məsələsi belə bir prosesdir ki, gərək ora sübh tezdən başlayasan. Çünki gün ərzində atla, dəvə ilə, qoyun sürüləri ilə, mal-qarı ilə müəyyən məsafə qət eləyib, sonra həmin ərazidə axşamlanırdı. O yer elə seçilirdi ki, həm orada mal-qaranın yerləşməsi üçün, otlaması üçün şərait olsun, həm su olsun, həm də o axşamı orada axşamlamaq üçün müəyyən şərait olsun ki, o vaxtı çubuqları yüklüyürdülər atlara, çadır və yaxud qəlib olurdu. Hansı ki bir müvəqqəti dəyə qururdular bir axşamlığa. Qalxdı, köç eylədi Afşar elləri. Ağır-ağır gedən ellər bizimdir. Ərəb atlar yaxın eylər İrağı. Uca dağdan aşan yollar bizimdir. Beləliklə biz Ağdamı keçəndən sonra Xocalıya, Xocalını keçəndən sonra Əsgərana, Əsgəranı keçəndən sonra Ağa körpüsünə və oradan dolayları qalxıb Şuşuya. Dəvələrin zınqırovun bağlayın, sarban tutsun of sarının ipini. Gərdən çəkib yol aldıqca dəvələr, zınqırovlar çalsın zəngi yüşdünü. Yükləyək fərməki qara öküzə. Örkənlə belini möhkəm sarıyaq, çubuğu aşıraq sarı madyana. Ləngimə, qabağa düşək bir ayaq. Köçün arxasınca gəlsin qoyunlar, çəksin ala keçi sürünün başın. Səslə çobanları, qoy cəld olsunlar. Gün çıxmamış keçək əyrinin qaşın. Su tökün başına, yorğun öküzün, qoyma dizin atıb uzansın yerə. Ayıq sayıq olsun köçü sürənlər, yaxşı tutsun öz işini qoy hərə. Yaylaq düşərgəmiz olsun üç dəfə. Alaçıqlar qoşa-qoşa yayılsın, şınqırığa çıxsın ərgən cavanlar, qıyxırığı dağa daşa yayılsın. Gecənin ayazı üşütsün bizi. Bürünək yorğana döşək üstündə. Dan üzü kövrəlib şehlənsin çəmən. Tezdən ayaq yalın gəzək üstündə. Kerək 7 qatı ötək dəlmədən. Suvaraq atları biz Həkəridə. Gecə qonaq qalaq şəhri Laçında. Burada bal dadıyır quru çörək də. Qoyun dəvələrin cihazlarını, üstünə məxmərdən döşək də salın. Qundaqlı gəlinlər minsin dəviyə, köç boyu üstündə göz qulaq olun.